məhkəmə ilə bağlı fikriniz? Ümumiyyətlə, Mehman bəy məhkəməli adam deyil. O məhkəməyə gəlmək üçün hər hansı bir cinayət törədilməyib. Tamamilə saxta ittihamlarla həbs olunubdur. Və xeyli müddətdir bu saxta ittiham əsasında verilən cəzanı çəkir. Və hesab edirəm ki, hakimiyyət əgər korrupsiyaya qarşı mübarizəyə aparmaq niyyətində olsaydı, əslində Mehmanın imkanlarından istifadə etməli idi. Çünki Mehman çox unikal çəkilişlər aparmışdı. Korrupsiyonerlərin mülkiyyətin oğurluq vəsaitlər hesabına deməli dikdirdikləri mülkiyyətin tam mənzərəsini ortaya qoymuşdu. Korrupsiyonerləri cəzalandırmaq əvəzində Mehmanı cəzalandırdılar. İçəridə nələr oldu? Hansı rəhbərlərdə? Deməli, bildiyiniz kimi bugün Mehman Hüseynovun şərti olaraq vaxtından əvvəl azad edilməsinə dair məsələsinə baxılırdı. Bununla bağlı Qaradağ Məhkəməsi imtina qərarı çıxartmışdı. Yəni ki, azadlığa buraxmaqdan imtina etmişdi. Biz də şikayət vermişdik. Apellyasiya şikayəti. Bugün bununla, bu şikayətlə bağlı ilkin baxış iclası keçirildi. İclasda Mehman Hüseynov özü də iştirak edirdi. Vəsatət təqdim elədim. Penitensiar müəssisənin Mehman Hüseynov barədə mənfi rəy vermiş deməli işçisinin məhkəməyə çağırılmasına dair vəsatət təmin olunmadı. Və iş məhkəmə baxışına təyin edildi 17 oktyabr tarixində. Mehman özünü necə hiss edirdi? Normal, normal hiss edir. Biraz gərgindi. Çox belə deyək, razı deyil saxlanma şəraitindən. Bir mesajı var idi. Dedi ki, biraz məni elə bil ki, necə deyim, sıxışdırırlar sözündən istifadə eləmək olarmı bilmirəm. Vaxtı-vaxtında zəng eləməyə icazə vermirlər məsələn. Evə zəng eləmək. Bax belə, yəni texniki məsələlər. Amma ümumiyyətlə yaxşıdır, normaldir. Yəni saxlanma şəraitindən narazıdır son dövrdür. Bəli, son dövrdür. Səbəbini demədi. Bilmirəm.